Salam dəyərli müştərilərimiz. Tam təmirli, qabağında obyekt olan evimiz. Obyektimiz 40 kvadrata yaxın ərazidir. Birbaşa məhəlləyə baxır. Obyekti bir yüngül göstərim. Hazır yeni təmirdən çıxmış bir obyektimizdir. Keçid edirik evimizin həyət yanı sahəsinə. 2 otaqlı evdir. Sot yarıma yaxın ərazidə inşa olunub obyektlə birlikdə. Evimizin sanitar sanuzeli həyət yanı sahəsindədir, podvala giriş hissəsidir. Burada evimizin sanitar qovşağıdır, burada da evimizin hamam otağı. Evimiz 6 daş kürsülüdür. Qabağında yüngül balkon hissəsidir. Daxil oluruq, geniş bir dənə boy qonaq otağı qarşılayır bizi. Bir dənə aboy yoxdur, evimiz şəxsi tikilidir. Sağda evimizin mətbəx hissəsidir. Mebelinə qədər var. Burada da evimizin sonuncu bir yataq otağıdır. Qiymət 40.500 manata deyilir. Qəsəbə Binə Saxxozda, Kanalüstü tərəfdə, Lələtəpə market yaxınlığında asfalt yoldan 100 metr məsafədə. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Real alıcıya endirim olunacaq inşallah.